Amerika Birleşmiş Ştatlarında ticaret mərkəzində atışma olub. Bu barədə NBC New York məlumat yayıb. Məlumatda bildirilir ki, hadisə New Jersey ştatındakı ticaret mərkəzlərindən birində baş verib. Belə ki, naməlum şəxs ətrafdakılara atəş açıb. Hadisə zamanı bir nəfər əlindən yaralanıb. İnsidentlə əlaqədar ticaret mərkəzinin işçiləri və müştəriləri təxliyə edilib. Hadisənin təfərrüatları açıqlanmır. Bundan başqa ABŞ-ın daha bir ştatında atışma olub, ölən və yaralananlar var. Hadisə Florida ştatının Miami-Dade dairəsində bir mağazanın qarşısında qeydə alıb. Nəticədə 2 nəfər ölüb, 2 nəfər isə xəsarət alıb. Ölənlərdən biri qadındır. Cəbir Məmmədov, Səs TV.